Evdə bir problem olan kimi sənə deyirlər ki, sən get bir psixoloqa yazıl, səni yaxşı həkim yanına aparacaq və yaxud da səni mütləq bir həkimə göstərmək lazımdır. Sadəcə burada səbəb sənin toksik bir ailədə olmağındır. Səndə heç bir problem yoxdur. Özünü problemli zənn etmə. Nə var ki, onların sənə dedikləri bəzi cümlələrdə sən sadəcə haqqını tələb etmisən. Haqqı tələb etmək o demək deyil ki, sən problemlisən və yaxud da sənin başın çatmır və yaxud da səndə böyük qlobal bir problem var. Əgər psixoloqa yazılacaqsansa, əgər psixoloji bir seans əldə edəcəksənsə, bu mütləq sənin sadəcə və sadəcə öz ruhun üçün olsun. Evdəkilər sənə bunu dedi deyə belə şey etməyə ehtiyac yoxdur. Çünki sən psixoloqa evdəkilər üçün yox, özün üçün getməlisən, öz ruhun üçün getməlisən. Sən düşün ki, o ailədə ən sağlamı sənsən ki, öz düşüncələrini rahat bir şəkildə onlara deyirsən. Əsla manipulyasiyalara uğrama.